Sabirabad rayon Azadı kənd sakini 2-ci Qarabağ müharibəsi iştirakçısı Orxan Quliyev bildirir ki, o 44 günlük vətən savaşında iştirak edib və yaralanıb. Onun sözlərinə görə hərbidə yaralandıqdan sonra onun ayağı müalicə edilsə də, qəlpə ayağından çıxarılmadan yenidən hərbiyə qaytarılıb və təxris edildikdən sonra ayağı şişməyə başlayıb. O qeyd edir ki, bundan sonra onun ayağı amputasiya edilib, lakin ona hərbi əlillik əvəzinə mülki əlillik verilib. Üstəlik isə aldığı müavinət onun nə dərmanlarına, nə də ki dolanışığına çatmır. Quliyevlər ailəsi ölkə başçısı İlham Əliyevə müraciət edərək onların övladına köməklik göstərilməsini və hərbi əlillik təyinatı aparılmasını xahiş edirlər. Salam əlbəttə. Salam. Buyurun özü təqdim edin və şikayətinizin nə olduğunu bildirin. Quliyev Orxan Cümüşü doğulu. Sarılır da Azarkan kəndində. İkinci qalaq müharibəsində iştirak eləmişəm. Sonra geldi. İkinci qalaq müharibəsində iştirak elədim. Orada yaralandım. Ağdamda. Ağdam istiqamətində. Necə yaralandınız? Qəlp yarası. Posta duranda. Minamiyyat mərmisi düşdü. Bəli. Sonra göndərilər Papanya. Papanya da əməliyyat elədi. 14 gün sonra həkim dedi ki, yaxşısan ged. Amma ayağımda şiş var idi. Ayağınızda şiş var idi? Bəli. Ayağımda şiş var idi. Yenidən qayıtdınız hərbi hissəyə? Bəli, hərbi hissəyə qayıtdım. Ayağınız o halda? Aha. Elə də getdim, xidmətimə davam elədim. Xidmətimi davam edin, xidmətim qutarında sonra yenidə gəldim, şiş ayağımda qaldı. Bir ildən çox şiş ayağımda qaldı, sonra ayağımı amputasiya elədilər. Şiş necə oldu, böyüdü mü? Böyüyürdü, bəli. Çox böyüdü. Günü-gündən böyüyürdü. Nə oldu bəs həmən dövrdə siz həkimə müraciət elədiniz böyüdüyü vaxtda? Həkimə getmək üçün heç sən hərbisi deyilsən, ona görə əməliyyat eləyə bilmərəm mən. Hərbi götürmədiniz, yəni Papalin yenidən... Xeyr, götürmədi. Hətta həkim deyirdi ki, məyləməmişəm əməliyyatı. Sonradan arxivdən kağız aldıq. Aha. Onda dedi ki, məyləmişəm əməliyyatı. Sonra nə oldu bəs? Sonra heç bir şeydən ki, ayağımda şiş qala. Sonra getdim onkologiyada, orada ayağımı amputasiya elədilər. Amputasiya elədilər? Bəli. Bəs sonra nə baş verdi? Bax, siz deyirsiniz ki, mülkəllik. Bəli, mülkəllik. Mən mülkəllik nəyə verirlər? Mən evimdə olmamışam ha. Müharibədə olmuşam da belə. Mülkəlliyi niyə verirlər ki mənə? Deməli, siz müharibədən sonra olduğunuza görə sizə mülkəlliyi verirlər ancaq ki? Bəli. Bax, sizdə müharibə dövründə baş verir, hə? Bəli, müharibə dövründə olub da, müharibədə. Mən Quliyeva sayıldı. Mən də deyirəm ki, mənim uşağıma kömək eləsinlər. Mənim uşağım ayağı yoxdur. Mən o nətərliyim. Mülkü də veriblər. Dolana bilmirik. Ya yoldaşıma iş vermirlər, nə mənə bir şey eləmirlər. Biz də dolana bilmirik. Mənim də uşağıma kömək eləsinlər. Aparsınlar, mənim uşağım qıçını düzəltdirsinlər. Protez qoysunlar. Müalicə elətdirsinlər. Nə eləyirlər, eləsinlər. Çünki nə yardım gəlir bizə, nə bizə bir kömək olunur, nə pul köməyi olunur, biz nə yiyək? Ona görə mən də xahiş edirəm ki, bizlə maraqlansınlar, mənim uşağıma kömək eləsinlər. Nə lazım deyiləsinlər. Harada deyirsən, deyirlər, bizlik döyür. Bizlik döyür və kimlikdir. Evində yıxılıb olur mən o, mülkü götürüb verir o uşağa. Yəni, mən də xahiş edirəm, mənim uşağıma baxsınlar, nə eləyirlər, köməklik eləsinlər mənim uşağıma ayağım. Pul köməkliyi, nə, malizə yaparlar, har illə iləsinlər. Hara müraciət edəmiz ümumiyyətlə? Valla çox yerə. İndi adım Sabirabada demişik, Sabirabadda heç baxan yoxdur. Hara deyirik, baxan yoxdur, maraqlanan yoxdur. Kimlərə müraciət edəmişsiniz konkret? Hansı qurumlara müraciət edəmişsiniz Sabirabadda baxan? Həsən müəllimə. Həsən müəllim kimdir? Sabirabadda mavin. İcra hakimiyyətində? Nə deyib sizə bəs? Valla o dəfə də mən ona zəng elədim, nələ belə dedim ki, biz dolana bilmirik, bizə karta biyaz platkinə. Mən dedim, dedim evdə heç yerimiz yoxdur, dedim mən də maaşa qulluq edirəm. Mən də uşağım var, mən də maaşa baxıram. Dedim, bənə tərnə, sən maaşa baxdın, dedim, biz acını öləyək onda. Dedim, mənlik döyür. Bax, deyimin ki, əlillik verilib doğulunuza, nə qədər müavinət kəsilib? 470 manatı deyəsən. Aha. O çatır mı, dolana bilirsiniz? Dolana bilmirik. Allah haqqı dolana bilmirik. Heç nə dava dərman ala bilirik. Yoldaşım işləmir. Oğlum işləmir.
bu oğlum belə, mən özüm evdə və mən nə yeyim, nə içim. Mənim işıq pulum var, qaz pulum var, mənim yeməyim var. 470 manatdan kim dolana bilər? Yəni ümumi çatmır ona bilər, heç maaş. Çatmır. 23-dən 23-ə 470 manat nə olacaq? Heç ayağına şey eləmir, çatmır. Ayağına o malic eləmir, bədən nə gün də görür uşaq. Biz o dava dərmanı məmələ uşaq alıb elətdirə bilmirik. O da həkim dərman yazmış, biz yarısını ala bilmədik. Allahın olsun, pul çatmadı, ala bilmədik. 200 neçə manatlıq yazmışdı, 100 manatlığını aldı, qalanı ala bilmədi. Qaldı yarımçıq. Mən də istəyirəm köməyə gələsinlər. Yəni hazırda ümumi müalicəsinə təxmini ay ərzində nə qədər pul gedir? Valla ay ərzində deyəcəyin, tutur dənə 300 manat, 500 manat nə bilim mən? Yəni aldığı pul ümumi müalicəyə çatır? Yox, çatmır. Biz vaxtı vaxtı əməli başlı bir yemək tapıb yəmir biz evin içində, nə yiyək biz? Bayaq dediniz ki, ayağında biraz narahatlıq artıb. Hə. Biraz çəhdində problem var. Nədir o problem? Şişir, ayağı şişir. Yenə? Hə. Harada əməliyyat olunub? Papalində. Yox. Yox, bu dəfə onkolojiyada, 20 yanvarda. Aha. Ancaq harada olunmalı idi əslində? Əsas papalində. Hərbi doldurma görə? Oraya qəbul eləmədi. Oraya əvvəldən deyir ki, hərbidə deyir ki, indi mən maa deyilə. Bizlik deyir yana. Belə deyək, ayağının protez qoyulması ilə bağlı harasa müraciət eləmişsiniz? Valla, hələ müraciət eləməmişik. Eləməmişsiniz? Yox, yaxın ki, özləri maraqlanır da, nə biləm. İndi Allahlar var, özləri... Neçə ay təxmini əməliyyat olunur? 5, 4 ay, 5 ay keçib də. 5 ayda maraqlanın olunmu? Yox, yox, valla maraqlanın olmayıb. Heç demirlər ki, buna protez qoyulacaq, qoyulmayacaq. Və maraqlansınlar da, hə? O, hələ o birisi ayağı da şişib, ayağı yönə gündədir. İkinci ayağına fəsad verib. Hə, ayağına bax. Kötü kimi də ayağı. Və soxsunlar gözlərinə baxsınlar, deyəcəm sonra. İkinci ayağında da ondan İkinci ayağında da onda şişkinlik yaranır. Hə. Baxsınlar görsün, özlərin uşaqlar olsa dözərlər ona. Mən də istəyirəm ki, mənə uşağıma da baxsınlar. Bir elə də yazıblar mülkü, mülkü. Mülküdür bu. Ağacdan yıxılıb, o mülk olub. Mən bilmirəm, nə qayırlar, eləsinlər mənim uşağıma, yardım eləsinlər, nə eləyirlər, pul. Kimə müraciət eləmək istəyirsiniz buradan? İcra başçısına, prezidentə. Prezidentə, gəl. Salam, hər vaxt. Salam, hər vaxt. Özünü təqdim edə bizərinə qonaq. Qüneyə Mən oğlunum, sağ bəli. Cümşid bəy, baxın, oğlunuza mülk əlilliyi verilir. Bəli. Yəni, bu müharibədə olur, düzdürmü? Bəli. Nə ətraflı danışardır zəhmət olmasa? Ətraflı mən danışım ki, qardaşım, bu adam evdə olmayıb. Fak subut hərbdə olub, Ağdamda olub. Sonra görən bu dolmsın da, birinci görən bu dolmsın, sonra Ağdamda olub, döyüş baxdlarına. Gedib ora, zəng gəldi ki, uşağa gətirmək, qospitala. Getdi, bizi bıraxmadılar içəri. 2 gün, 3 gün getdi, bıraxmadılar. Dedilər ki, olmaz. Ha, üçün, bir həftədən sonra getdi, bıraxdılar. Belə KPB-də bizə görüş verdilər. Baxdım ki, qıçında aparış edimlər. Dedim, bu nədir? Dedi, qəlpədir. Üçün bizi belə ki, anlattılar, fırlattılar ki, bəs narahat olmayan hər şey yaxşı olacaq. Sonra getdi, 15-ci günü getdi. Gedəndən sonra dedilər ki, uşaq yaxşı oldu. Zəng gəldi, yolladıq çatsa. Əməliyyat edib yollayıblar. Bu əməliyyatda da bunun qıçından qəlpəni çıxartmayıblar. Qalıb ayağında. Ayağında qalıb, fəsad verib bunun ayağına. Bu da getdi xidmət elədi, gəldi. Gələndən sonra başladı günü-günlə şişməyə. Evdə? Hə, evdə, düz evdə. Apardı qospitala. Qospital dedi ki, mən eləməmişəm. Dədə bura belə saldat gəlməyib. Xəbərimiz yoxdur bizim. Üzərlərindən atdılar. Boynundan atdı həmin o aparış eləyən. Haradasa bir 10 gün çəkdi. Arxivdən o kağızı çıxardı bizə verincə. Ondan sonra həmin həkim boynuna götürdü ki, mən eləmişəm papilomaya, filanların filan tarixində. Yenə də baxmadılar. Ondan sonra apardılar verilişə, o Lalə Aytaz var. Lalə Azərtar. Olsun. Onun vasitəsi ilə gətirdilər ki, Milli Onkoloji. Orada makiliyə ximya vurdular. Ximya vurulandan sonra həkim dedi ki, mavcaya ximya vurulmağın yeri yoxdur da. Aparın, nə yaşayar, yaşayar. Hətta öləcək yəni demək istəyir. Belə, belə düz, lopalıb üzümə deyib o sözümə. Yəni, kimləsə qorxmuram, hürkümləm.
Lazım olsa tək olmamışam. Məndən başqa yanında 3 nəfər də adam olub. Dedi apar 10 gün, 1 ay, 3 ay, 5 ay, nə yaşayar, yaşayar. E, biz də getdik evə, hara kimə deyim, hara geçsəm. Getdim nazirliyə ki, bəs bunun vayən şeyindən klinikasını zadın, nə bilim o, 80 manatı. Qayıtdım, dedi ki, kağızın gətir onu, sənətin gətir. Gəldim buradan Sabirovdan, Vayankomatdan kağız aldım, apardım. Həmin kağızları topaladım, apardım, verdim şey, nazirliyə. Orada mənə dedi ki, çağıranda gələrsən. Çağıranda gələrsən, bu axırıncı dəfə gedəndə yenə bunun qısırın kəsilmə haqqında Vayankomatdan kağız, qospitaldan o hansı ki qospitala yatan vaxtı kağızın. Orada yazıb ki, bəs bu qrajdanski olub. Mülküdə olub. Bəli. Bu mülküdə olubsa, sən bu nə tərəf aparmısan əskəriyə? O, sən həkimsən də, sən Vayankomatsan. Bu nə tərəf aparmısan əskəriyə? Bunun qısırında o boyda problem var isə, sən o nə tərəf apardın əskəriyə? Onda bu kimisə yerinə basmışsan, pul alıb yollamışsan da, belə çıxır. Nəsə hoşum, kağızları apardım, verdim, qayıtdım, dedi ki, orada bir dənə adı bilmirəm nədir, adını deməli. Hə. Dedi ki, hə, bu şey çoxdur, qazi çoxdur, biz sentyabrda, may ayında götürdüyümüzü sentyabrda yollayacağız. Onlar təsdiq olunub gələndən sonra, hə, 3 aydan, 4 aydan sonra may ayında götürdüyümüzü yollayacağız. Hasan gələcəksə, hə, ondan sonra onları yollayacağız. Gedin, bir çağırada gələrsiniz. Bu belə hoşum. Nə də ki, burada kim, nə bilim, eşidmişəm, güya bizə yardım gətiriblər, güya bizə gətirib nəsə başqa bir şeylər veriblər. Heç kim, heç kim gəlmir. Bir dəfə Ramin Zad gəldi, bura deputat. Ondan sonra bu həyətə heç kim gəlmir. Düzdür, bu bələdiyyənin, məsələn, işçi gəlib, iki dəfə gəlib gedib, nə də əlindən gələn 5 manat, 3 manat köməkli gedib, deyib, buradan durub, mən onu pisləməyəcəm ki, kəndimin içidir. Ondan qalan qıraq kim deyirsə ki, bura qurban payı gətirmişəm, bura yağ gətirmişəm, qənd gətirmişəm, yox. Ramin deputat bura gələndə nə gətirmişsə o gəlir. Qazinin statusu hazırda verilməyib. Hələ ki verilməyib. Bəs veteran pulu? Heç birisi. O da alınmır. Heç birisi verilməyib. Hasan da gedirən deyirlər ki, çağınan da gələrsən. Baxın, siz müraciət elədiniz ki, bu Vayankomatda gedərkən bu adamın sağlamlıq haqqında arayışı olur ki, Vayankomat əsgər aparır da, Vayankomat olmayan şəxsi aparmır. Əgər bunun ayağında bu nəsə var idisə problem, necə oldu axı onu apardılar? Vayankomatdan. Vayankomat arayışı da verdi bizə. Vayankomat dağlam olduğuna dair. Bəli. Aha. Çatsanda öyrənirlər ki, həqiqətən bu hərbdə olub. Oradan da şey kağız gəlmişdi. Nazirliyə kağız gəlib ki, həqiqətən bizim falan vaxtı falan şeydə bu vayanda qospitala gedib. Onlar da var. Hamısı sənədlər nazirliyə də var. Bütün bu sənədlərə baxmaq mülki əlillik verilir. Mülki əlillik verir. Bu da vallahi mən bu birinci pensiyanı yox, ikinci pensiyanı alanda eşitmişəm. Yəni yalandan nə deyim, başım çıxmır eləmir. Siz ona qədər hərbi bilirdiniz. Mən hərbi bilirdim. Mən hərbi gözləyirdim ki, yəni hərbi də olmur da bu. Evdə olmayıb ki, avariya düşməyib ki. Bax belə. Son olaraq hara müraciət eləmək istəyirsiniz? Son müraciət, mən şəxsən cənab prezidentə müraciət edirəm ki, məsələn, bu uşağın heç maraqlanmırlar prezident qoyulacaq ayağına, qoyulmayacaq. Gəlsin də köməli gəlsin. Mən pul istəmirəm, nə bilim, şey istəmirəm. Nə təl verim ki, mənə siz olmasa, yarıma yarı qaytasınlar özümə mənə. Yarıma yarı. O, bu şey qıçısına bir şey, şibnə boydadır. Nəfəsat verib artıq. Hə. Özgür edir ki, deyanmır. Bilə hər şey üçün, aləm qarışıb bir-birinə yana. Yəni, bu qədər mən danışdım. Biz ümid edirik ki, agahatı qurumlar məsələ ilə bağlı bir tədbirlər görəcəklər. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Yayımı bəyənərək paylaşın ki, daha çox insanın qarşısına çıxsın və bu məsələlər öz həllini tapsın. İzlədiyiniz üçün çox sağ olun.